İnan ki, Leyla xanım, bunu danışmaq... Mən çox vaxt döyüşdən danışmağı... nəinki xoşlamıram. Ürəyimdən gəlmir o döyüşü danışım. Çünki döyüşdə xoş xatirə bir şey yoxdur. Döyüşdə sən qardaşın itirdiyi meydandır. Hansı ki sən çiynivi, kürəyivi... Her şeyi buna itibar eləyə bilərsin. Elə bir oğuldur ki, arxada o döyüşdə. Bəli, arxada. O itirən meydandır. Mən orada nə xatirə danışa bilərəm. Sadəcə olaraq adamda prosto elə anlar olur ki, onlar ömrünün axırına qədər insanın yaddaşından çıxmır, psixologiyasından çıxmır ki. Oğullarımız var idi. Atəməli Əzimzadə Eminə barmağından üzüyünü çıxardı. Bir dənə evladını qoyub gəlmişdi ki, bunu çatdırasa mənim həyat yoldaşıma şəhid oldu Eminin qucağında, bizim gözümüzün yanında. Yəni, belə bir səhnələr yaşanır orada. Ona görə də onu... Çatdıra bildinizmi onun vəsiyyətini həyata keçirdiniz? Onu Emin, Əzimzadə Emin, bəli, onlar. O Əzimzadə, bəli, çatdırdı. Üzüyünü də çatdırıblar uşaqlar. Və döyüş vaxtı, hansı ki yanına gəlib gedəndə. Ülvi Kərimov. Üç dənə balasını, üç-dörd balası olmalıdır. Balasını qoydu. Çox ağır vəziyyətdə şəhid oldu. İnan ki, axırıncı gün biz o yüksəkliyə qalxanda Ülvi deyidi ki, balası ilə danışmışdı. Döyüşə çıxmamışdan, döyüşə girməmişdən öncə imkan olurdu da. Çünki döyüş istiqamətində, döyüş vaxtı sən telefon gəzdirə bilməzsən. Yəni, telefonla döyüşə boya çıxmamışdan qabaq zəng edib halallaşırsan da, yəni. Amma bildirmirsən ki, yəni. Zəng eləyəndə halallaşıram. Boğulur, adam boğulur. Boğulur, hə, hə. Sən demirsən ki, mən halallaşmaq. Sadəcə halallaşmaq. Sadəcə zəng edirsən ki, neynirsiniz, necəsiniz, bəl səsini eşidirsən ki, hə. Ülvi də deyirdi ki, mən o... Evladına danışanda, evlad deyib ki, ata, gəl, deyib ki, gələcəm. Qalxanda deyib, inansam, şıxıvdir, mən uşaqla danışandan sonra ayaqlarım elə bir qalxa bilmir, gedə bilmir. Elə bir o insan ürəyinə damır, şəhid olmaq. Deyib, amma ürəyim gedir, şıxıv. Ayaqlarım gedməsə də ürəyim gedir, mənə ora aparan mənim ürəyim. Həqiqətən də bu döyüşdə şəhidli hər oğla nəsib olmur. Şəhidli çox ali məqamdır. Biz həqiqətən də o şəhidlərimizə borcluq ki, onlar da bizdən də öndə gedənlər olublar. Bizdən öndə olublar hər bir halı ilə, həm döyüşü ilə. Hər bir şeylə onlar bizdən öndə olanlar olub. Şəhadət, şəhidlik uca məqamdır. Çox. Və şəhidlər haqqında danışanda şəhidlər ölməz deyirlər. Bəli. Ona görə də şəhidləri ağlamazlar. Şəhidlərin qüruru, şəhidlərin o qəhrəmanlığı da... İzin verməz ki, ağlayaq, onların nə xatirəsi, nə ruhu şad olmaz ki, biz ağlayaq. Sizin kimi o qüruru daşıyan, o qürurla hər zaman yaşayan oğullar var, belə xanımlarımız var.